Alqışlayırıq ürəyi böyüyük, özləri balaca dostlarımızı. Mükəmməl bir ifa ilə bizi səhər-səhər salamladılar. Salamlayırıq dostlar sizi. Xatırladım ki, bu gözəl musiqini bizim üçün Müslüm Ağamayev adına 26 nömrəli 11 illik musiqi məktəbinin şagirdləri səsləndirdilər. Amma bu şagirdləri ərsəyə gətirmək, bu şagirdləri məhz musiqiyə həvəsləndirmək, onlara musiqini sevdirmək üçün nə etmək lazımdır? Gözəl mütəxəssislərə, gözəl pedagoglara, müəllimlərə ehtiyac var. Nə yaxşı ki, elə Müslüm Ağamayev adına 26 nömrəli 11 illik musiqi məktəbinin də bu cür yaradıcı heyəti, müəllim kollektivi var. Və elə onlardan biri Mahirə xanım Tabıyeva bizim qonağımızdır. Mahirə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmisiniz. Çox sağ olun. İnanırsınız ki, bir həvəslə bu günü gözləyirlər uşaqlar. Dünəndən zəng gəlir, Mahirə müəllimə biz nə giyinək, Mahirə müəllimə saat neçədə gedək. Yəni, böyük sevinçlə hazırlaşıblar bugün tamaşaçılarla görüşə. Təbii ki, bu onların səhnədə, televiziya qarşısında ilk çıxışları deyil. Onların hər biri beynəlxalq müsabiqələr laureatıdır. Onların hər biri Azərbaycan musiqisini təmsil etməklə məşğuldurlar. Az sonra məktəbin uğurlarından da danışacaq. Amma istəyərdim, yürüyüb alacaq. Elə sizin tədris planınızdan danışaq ki, baxın, Azərbaycan musiqisini, klasik musiqini, dünya musiqisini bu balaca dostlara sevdirmək üçün yəqin ki, bir fərqli metodunuz var sizin, Mahirə xanım. Əks halda bu cür istedadları üzə çıxara bilməzdiniz. Bax, çox doğru qeyd elədiniz ki, yəni bu məktəb dərs prosesini maraqlı etmək üçün bizim özümüzün sırf bizə məxsus olan metodumuz var. Bilirsiniz ki, ümumiyyətcə alətlərin şahı skripkadır və ən çətin alətlərdən biridir. Niyə görə? Mən sizə deyim. Yeganə bir alətdir ki, o çiyində saxlanılır. Eyni zamanda sol əl bir hərəkət edirsə, tam başqa hərəkət sağ əllədir. Yəni, burada koordinasiya söhbətidir. Ona görə görürsünüz ki, musiqi məktəbinə skripkaya sənət verən çoxdur, amma axıra qədər bir bu nəfər, zəhmətli keşməkeşi yolun hər kəs sonuna qədər gedib çıxa bilmir. Bəli, bəli. Bunun üçün böyük musiqiyə sevgi olmalıdır. Bəli, bəli. Dəstək olmalıdır. Burada ailəni də mən qeyd etmək istəyirəm. Mütləq, bəli, mütləq. Valideynlərin dəstəyi ailə lazımdır. Mütləq. Çünki əgər mən sinifdə nəyəsə nail oluramsa və şagird gedib onu evdə işləyə bilirsə, biz hər dərs bir addım qabağa gedə bilirik. Valideyn və müəllim kompleks şəklində hərəkət etməlidir. Elə olanda belə uğurlu nəticələr televiziyaya çıxıb çıxışda edirlər. Beynəlxalq səviyyədə Azərbaycanımızda təmsil edirlər. Bəli, bəli. Bizim bir neçə beynəlxalq müsabiqələr laureatlıqlarımız var. Siz gördüyünüz ansambl indi artıq 2 ildir. Mən yenidən yəni uşaqlar məktəbə oxuyur, bitirir və proses dayanmır. Onların yerinə artıq birinci sinifdən biz yeni qrup hazırlayırıq, qaldırırıq və hər yeni qrup gələndə o qrup, o bir qrupdan daha güclü olur. Niyə? Çünki o qrupla işləyərkən yığdığım təcrübəni artıq mən bunlarla daha sürətlə eləyə bilirəm. Bilirəm ki, məktəbin eyni zamanda xalq çalğı alətləri ansambl da var. Az sonra bu barədə danışacaq. Amma mən bu dostların, mən bu balacaların ifasından elə feyziyyəb oldum ki, istəyirəm növbəti bir musiqi də səslənsin. Onlar bizim üçün nə ifa eləyəcəklər, bunu bilmək üçün nə edirik, dinləyirik dostlarımızı. Buyurun. Thank you.
Bravo. Alqışlayırıq. Əsgər marşı səsləndi bizim balaca dostlarımızın ifasında. Bir sıra xüsusiyyətlər var ki, bunları sonradan qazanmaq mümkündür, amma onlara bir vətənpərvər, xalqına, millətinə xidmət etməyə sadiq bir vətəndaş kimi yetişdirmək də bax bu müəllimlərimizin borcudur ki, bunu da öhdəsindən layiqincə gəlirlər. Xüsusilə vətən müharibəsi dövründə, zəfər günündə mən 26 nömrəli Müslüm Ağamayev adına 11 illik məktəbin fəaliyyətini də dəyərləndirmək istəyirəm. Əslində elə indi çalınan əsgər marşı da bunun bariz nümunəsidir ki, siz bizim gənclərimizə keçdiyimiz o keçməkeşli yolu, qazandığımız qələbənin nə qədər dəyərli olduğunu da öyrədirsiniz seçdiyiniz repertuarla. Bəli, bir şey qeyd edeyim ki, Şamistanın bu iki dənə çox gözəl bir mahnısını balaca uşaqdan böyüyə kimi o qədər sevmişik ki, sadəcə Şamistan bu musiqini lirik formada yazmışdı. Yəni necə ki torpaqlarımız düşmanın əlində idi, biz onu doğrudan da ürək ağrısıyla ifa edirdik. Mənim arzum isə biz qələbə əldə edəndən sonra bu mahniyə yeni bir nəfəs vermək istədim. Və ona görə bunu yeni formada aranjirovka elədik. Qələbənin dadı, duzu hiss olunurdu bu ifadə. Ona görə uşaqlar da çox böyük həvəslə bu mahnı öyrənirlər. Hətta təzə gələn birinci siniflər tələbələr var. Deyir, məlumə, biz nə vaxt əsgər mahnısını ifa eləyəcək? Səbirsizliklə o günü gözləyirlər ki, artıq onların texnikası o səviyyə çata bilsin ki, bunu ifa eləyə bilsinlər. Bir də sizdən və bugünkü verilişin təşkilatçılarına öz minnətdarımı bildirmək istəyirəm. İnanın ki, hər çəkilişə gələndə valideyn, tələbə bizim üçün bir bayramdır. Bu bayramı bizə verdiyinizə görə təşəkkür edirəm sizə. Biz təşəkkür edirik. Ən kiçinin 7 yaşı var, amma mənəviyyatı zəngin olan yaradıcı balaca uşaqlarımız bizim gələcəyimizin təminatıdır ki, onların zövqlü musiqiyə olan marağı və bu sahədə həmin bu məktəbin Müslüm Ağamayev adına 26 saylı məktəbin müəllim heyətini mən təbii ki, fəaliyyətini yüksək dəyərləndirəm, qiymətləndirəm. Sözünüz elə uşaqlara baxanda onların musiqi zövqü necə formalaşır, bunu da aydın görmək olar. İstəyərdim, bir balacada klasik musiqi müsabiqələri var ki, siz müxtəlif ölkələrdə keçirilir. Həmin o müsabiqələrdə şagirdləriniz iştirak edib, müxtəlif yerlərə, mükafatlara layiq görülür. Bu barədə danışaq. Bəli, demək, müəllimlik fəaliyyətimdə, yəni neçə ilmə müəllim işləyirəmsə, o, hər il bizdə hər hansı bir tələbə Respublika müsabiqələr laureatı olub, yəni beynəlxalq müsabiqələr laureatı olub. Hətta karantin dövründə 2 il bilirsiniz də məktəb prosesi o qədər qapalı oldu ki, ona baxmayaraq yenə də bizim uşaqlar, mən hesablasam, nə bilim, bir 15 beynəlxalq müsabiqələrində bunlar ifa etdilər və yerlər tutdular. Bir də bu karantin dövründə belə bir layihə biz gerçəkləşdirdik. Biz beynəlxalq onlayn ansamblı da qurduq hətta. O internetə verildi və hətta Rusiyanın Rostov şəhərində efirə getdi, bəli, Rusiyanın Rostov şəhərində və orada qeyd olundu ki, demək, qeyd olundu ki, bu layihə Azərbaycanda yaranıb, Müslüm Ağamayev adına məktəbdə yaranıb və vurgulandı. Çox gözəl bir layihə idi. Biz dostlaşdıq oradakı müəllimlərlə, bəzi təcrübələrimizdən bölüşürük. Bu çox vacibdir təcrübə mübadiləsi. Bəli, bəli. Məsələ, elə texniki üsullar var skripkada, o mənim uşaqlarımın artıq ikinci sinifdə onu ifa eləyə bilir. Məsələn, bəzi müəllimlər xaricdən bizə müraciət elədilər ki, olarmı master klas aparasız? Ustad dərsləri istədərsiniz. Bəli, nə gözəl. Və bu sirri bizlə bölüşəsiz. Böyük məmuniyyətlə biz onu edirik. Onlar da nəsə bizə bir maraqlı, bir təzə bir şey verirlər. Bu sevindirici haldır, həqiqətən də. Biz sizin uğurlarınıza sevinirik, inanırıq ki, 2023-cü il sizin üçün, bütün yaradıcı heyətiniz, kolleksiyiniz üçün daha da uğurlu olacaq. Dostlar, mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, gəldiniz. Siz Azərbaycanın gələcəyisiniz. Həqiqətən də çox zövqlü gənclərimiz yetişirdi. Burada da təbii ki, bütün
mədəniyyat ocaqlarının, bütün təhsil ocaqlarının mən önəmini vurğulayacağım bu öz yerində. Amma bugünkü qonağımıza gəldikdə isə xatırladım ki, Müslüm Ağamayev adına 26 nömrəli 11 illik musiqi məktəbinin aparıcı müəllibi Mahirə xanım Talıbova bizim qonağımız idi. Şagirdlərimiz də təbii ki, bugün gözəl musiqilərini səsləndirdilər. Sonuncu musiqini eşidəcəyik. Bəli, Mahirə xanım, biz söz təşəkkürümüzü bildiririk. Çox sağ olun, çox sağ olun. Bu iki nəfər bizdə... Demək, Milli Konservatoriyanın tərkibində İncəsənət Gimnaziyanın şagirdləridir, bacı qardaşdılar. Və bugün ifa elədiyimiz iki əsər var, yəni mahnıdır. Biri Fairy Tale Rıbaq, o birisi isə Fast etdi, yəni maraqlı bir remixdir. Buyurun, dinləyin. Təşəkkür edirik. Mahirə xanım Tabıyeva bugün bizim qonağımız idi. Sonda musiqi ilə sizi yola salacaq təbii ki. Buyurun, dostlar.